Kaçmaz rayonunun deputatı Eldəniz Səlimovun polisi döyməyi barədə məlumat yayılıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Kaçmaz sakinləri açıqlamalarında hadisənin dünən Nabranda baş verdiyini bildirib. Sakinlər qeyd edib ki, deputat sərxoş olub və istirahət mərkəzinin birində rayonun qeydiyyat şöbəsinin polis əməkdaşı Mirzəyev Zaur Cavanşıroğluna hücum çəkib və ona xəsarət yetirib. Hazırda polis işə çıxmır. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məsələ ilə bağlı məlumatın daxil olmadığı bildirilir. Bu barədə Nazirliyin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi İrşad Hacıyev deyib. Əlavə edək ki, deputatın ailə üzvləri polisin evinə gedərək ondan məsələni böyütməməyi xahiş ediblər. Məlumat isə artıq sosial şəbəkələrdə sürətlə yayılır.